Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva oktyabrın 17-sində Füzuli rayonunda səfərdə olublar. Dövlətimizin başçısı Füzuli Ağdam avtomobil yolunun, işğal zamanı dağıdılmış Füzuli rayonunun Dövlət Yarlı kəndində yeni ağıllı kəndin təməlini qoyub. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Füzuli Beynəlxalq Hava Limanında yaradılan şəraitlə tanış olublar. Dövlətimizin başçısı eyni zamanda Azərşıx ASC-nin Füzuli şəhərində rəqəmsal yarımstansiya İdarə Etmə Mərkəzinin təməlini qoyub. Sonra Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Füzuli Mərkəzi Şəhər Parkında yaradılacaq şəraitlə tanış olublar. Burada ağac əkiblər. Dövlətimizin başçısı ilk yaşayış binalarının təməlini qoyub. Səfər zamanı rayon ictimaiyyətinin nümayəndələri ilə görüşən Prezident İlham Əliyev bildirdi ki, düz bir il bundan əvvəl şanlı Azərbaycan ordusu Füzuli şəhərini və bir neçə kəndi işğalçılardan azad edib. Azərbaycan bayrağı qaldırılıb və beləliklə uzun fasilədən sonra Azərbaycan dövləti bu ərazilərdə öz suverenliyini təmin edib. Bu tarixi hadisədir. Həmin an 17 oktyabr günü Azərbaycan xalqının çox əsrlik tarixində xüsusi yer tutacaq. Müharibə zamanı Füzuli uğrunda çox şiddətli döyüşlər getdiyini vurğulayan dövlətimizin başçısı deyib. Bir neçə gün ərzində şəhərin ətrafında çox ciddi əməliyyatlar aparılırdı. Düşmən müqavimət göstərirdi. Amma buna baxmayaraq Azərbaycan silahlı qüvvələri öz tarixi missiyasını yerinə yetirdi. Mən Füzulinin azad olunması xəbərini Azərbaycan xalqına çatdıranda artıq Azərbaycan xalqı və hesab edirəm bütün dünya gördü ki, biz öz şərəfli missiyamızı sona qədər yerinə yetirəcəyik. Heç bir qüvvə bizi dayandıra bilməz. Bugün Füzuli'de olarken herkes Ermeni vəhşiliyinin təzahürlərini görür. Çünkü Füzuli en çok dağıntılara məruz kalmış rayondur. Füzuli şehri tamamıyla yerle ihsan edilir. Siz yaxşı hatırlarsınız. Azerbaycan halkı yaxşı hatırlayır. Füzuli azad olunandan sonra bir bina tapılmadı ki, biz oraya bayrağımızı sancaq. Bayrağımız hərbi hissənin həyətində dirəkdə qaldırılmışdı. Buraya gələn hər bir insan erməni vəhşiliyini, erməni vandallığını görür və bunu artıq heç kim inkar edə bilməz. Biz Füzuli şəhərini və Füzuli rayonunun kəndlərini bərpa edəcəyik. Ötən bir il ərzində bu istiqamətdə böyük işlər görülüb. Azad edilmiş bütün torpaqlarda həyat bərpa olunacaq. Vətəndaşlar öz doğma ocaqlarına qayıdacaqlar. Ötən bir il ərzində görülən geniş miqyaslı bərpa və quruculuq işləri barədə danışan dövlətimizin başçısı bildirdi ki, bu proses çox mürəkkəbdir. Burada düzgün planlaşdırma aparılmalı, minalardan təmizləmə işləri görülməlidir. Füzuli azad edilmiş rayonlar arasında minaların sayına görə ən çox çirkləndirilmiş rayondur. 100 mindən çox mina bastırılıb. Biz bütün bu işləri paralel şəkildə aparmalıyıq. Bugün Füzuli Ağdam istiqamətində yeni yolun təməlinin qoyulduğunu deyən dövlətimizin başçısı qeyd edib ki, Ağdama gedən qonaqlar, vətəndaşlar Füzuli Beynəlxalq Hava Limanından istifadə edə bilərlər. Füzuli Beynəlxalq Hava Limanı Qarabağın hava qapısıdır. Bütün bu işləri görərək biz bu məqsədi güdürdük ki, keçmiş köçkünləri tezliklə öz doğma torpaqlarına qaytaraq. Bugün təməl daşının qoyulması mərasimlərində iştirak edərkən biz artıq bugünü də böyük dərəcədə yaxınlaşdırmışıq. Bugün Dövlət Yarlı kəndinin inkişaf konsepsiyası təsdiq edildi, təməli qoyuldu. Ağlı kənd konsepsiyası əsasında Dövlət Yarlı kəndində böyük yaşayış məntəqəsi yaradılacaq. 5 kəndi birləşdirən bu layihə ümid edirəm ki, gələn ilin sonuna qədər keçmiş köçkünlərin sərəncamına veriləcək. Birinci mərhələdə 450 evin tikintisi nəzərdə tutulur. Ondan sonra əlavə 300 evin tikintisi nəzərdə tutulur və bu Füzuli rayonunda birinci yaradılacaq yaşayış mərkəzi olacaqdır. Növbəti dövr üçün nəzərdə tutulmuş hədəflərin də təmin ediləcəyinə əmin olduğunu vurğulayan dövlətimizin başçısı deyib. Biz bu hədəflərə çatacağıq. Ölkəmizi gücləndirəcəyik. Ordumuzu yenə də gücləndirəcəyik və Azərbaycan xalqı təhlükəsiz həyatını təmin edəcəyik. Əlbəttə ki, 30 il ərzində əziyyət içində, o cümlədən mənəvi əzab içində yaşamış köçkünləri maksimum qısa müddət ərzində öz doğma torpaqlarına qaytaracağıq. Daha sonra dövlətimizin başçısı Füzuli Memorial Kompleksinin və Füzuli şəhərinin təməl daşını qoyub.